Od ürəkli, od nəfəsli diyarımsan. Ocağına canım qurban, Azərbaycan. Aziz sən də əyil və yal yuvarımsan. Ocağına canım qurban, Azərbaycan. Savaşlarda anad çıxan zaman. Tarihleri başladı necə qurban. Hər qonşuda bir parçası əsir qalan. Torpağına canım qurban, Azərbaycan. Neçə gizli sərvət yatır qucağında, neçə ölkə o da parıl ocağından. Azərlığın al rəmzi var bayrağında, bayrağında canım qurban Azərbaycan. Hər oğlun gələcəyi bir yol açır, hər dost elə xoş niyyətin işıq saçır. Hər millətə, hər məzhəbə isti açıq, qucağına canım qurban Azərbaycan. Başım üstə məğrur məğrur dalğalanan, bayrağına canım qurban Azərbaycan. Ruhuma büt, cismim üçün vətən olan torpağına canım qurban Azərbaycan. Doğma isti bir qucaqsan Azərbaycan, ruhum mənim, layiləm mənim Azərbaycan. Sən mənimsən, mən də sənin Azərbaycan. Övladik bir vətəni Azərbaycan.